Baxın, keçən dəfə də Rövnəq Abdullah evinin hesabına pul keçirdim. Bu dəfə də 50 frank pul keçirdim. Süleyman bəy ilə birlikdə. Yəni dostlar, bilirsiniz necədir? Məhəmməd də gəlib buradadır. Elə belə çıxır ki, Məhəmməd bəy, belə çıxır ki, elə biz hər maşınımıza pul verəndə, daha doğrusu benzin vuranda bu pulları ona veririk, bu da gedir İsveç şeyə, nədir? Rövnəqin cibinə. Mən deyimsə, elə bir kürəmlə qaldı. Nətər olur bu? Rövnəq Abdullah evi sokardan, yəni bizim benzin vurmamızın bir səbəbi var. Benzin vurur, belə bir şey Rövnəq Abdullah evinin arvadına bir dəfə vururluq elə bir şey. Hər dəfə 50 evi verəndə 30 evi verəndə Rövnəq Abdullah evi. Bir gün ki, sənə arvadova soxmuş kimi oluruq biz bunu. Amma pulumuzu qaytaracaq da. Pulumuzu qaytaracaq təbii ki. Nefti haqqımız var bizim. Rövnəq Abdullah evin götü üçün deyir ki, mənim pulumu qaytarmasın. Mənim şəxsən pulumu və yaxud da dostumuzun pulu və azərbaycanlıların pulu. Gücdülər Rövnəq Abdullah evə, dalboy və dalboy və ostrol ostrol bilet. Dədə malı kimi dağıdırsan, gücdülər sənin pulundur o. Sənin bütün azərbaycanlılar haqqın verilməli sənə. Göt oğlu göt. Bu nef sənindir. O nef sənindir, nef mənimdir. Sənə də xırda pay düşməlidir. Öyle təbii ki, sənə də xırda pay düşür. Sən də Azərbaycan vətəndaşısan, başqa. Amma gücdülər sən hamısını yiyəsən, biz burada azından ödəyəcəyik. Davay bilet doğmalısan bilet, haqqımızı doğaya bilet. Gücdülər. Sənə marvadın ağzına gedirir, mən sokağın içərsən. Bir dənə taraf çəkdən, sokağın bir dənə çək. Sokar bilet. Göt sokar bilet, hə. Cındır sokar bilet, hə. Bilet sokarında işləyənlər yeməlidirlər. Mənim şeyimi içsinlər, hə. Göt oğlu göt bilet, Rövnəq Abdullah. Çox şərəfsiz adamsan, Rövnəq. Çox şərəfsiz adamsan. Sənin... Mənli yuva sokun. Mənəviyyatına qavlayın, başqa zayiş ne demirəm. Manat da çəkməyin, manat həmişə sokarı müdafiə edir. Bu dəqiqə gözünün öz həyatı var. Manat deyib gətirin. Eşk olsun Rövnəq Abdullah evə, soka rəhbərliyinə. Ay, sağ ol. Rövnəq müəllim, arvadın ağzına verim. Ay, Allah. Abi, ya, sen, Rövnəq, sen bağladın. Soka. Rövnəq, sen bağladın. Korkum ağzı zıvan gəlir. Hə? Getdik dostlar.